9'dan gelmişim. Saat 2'də mən 3'də aparata qoşulmuşam. Su dərdindən mən 4 saat, 5 saat orada durmuşam. Amnisiyanın işi sönər, su qutarar. Mənim bu kollektivdən nə razılığım yox. Mən böyrək xəstəsiyim, şəkər xəstəsiyim. Məni bir dənə iğnə ilə dərmandan təmin eləmir. 3 dənə vitamini verir, mənə qutardı. Mənim ona yarağım sağalır. Və esensiyal versin, mənə kartan versin, mənə redoksin versin. Mən toq satım, benzin alım, yoxsa toğu satım gətirim, iynəmə dərmanma verin. Yenə zulüm belə dərd olar. Valla bizim dərdimiz yerə göyə çıxması dərd. Adınızı falan edin. Əsgərova Mələk. Harada yaşayırsın? Kürdəmir rayonunun Ərəb Qubalı kəndi. İndi bugün səhərdən dializdəsiniz də, amma mən 3 ildir. 3 ildir dializdəsiniz. 3 ildir dializ xəstəsiyəm. Yox, yəni vaxtım deyirəm ki, saat 2-də olmalıydı dializdə. Mən saat 1-də, 12-də 1-də mən bağlanmalıydım. Mən bu gün saat 3-ün yarısına can gözləmişəm, qoşulmamışam. Səbəb nədir? Səbəb su yoxdur. Bilsəydi, kənddən vadovozu doldurdurub, gətirib bu balnisiyanın şeylərinə, ambarlarına su vurardıq, biz dializimizi alardıq. Belə şey olar. Biz dərdimizi gedək kimə deyək. İndi siz kimə demişsiniz? Kimə demişəm, getdim müdürün yanına, dedim, dedi ki, darıxmacının bir saatı gələcək. Bir saat döndü, oldu 2 saat. Xəstə adamam, şəkərəm, aclığa düzə bilmirəm. Mən niyə görə mənim təzqim ki? Valla, bax, mənim təzqim. 5-dən 6 dənə kafein vurulub, hələ 120. İndi o deyəliyiz, bu nətər sizə pulsu verir, bu? Bu deyə bax, bir dənə pulsuz bu filtrdir. Qurana and olsun, iynə dərman olmur, cimbizin pulu ilə alınır. Verdiyi də 3 dənə vitamindir. Bilirsiniz də, deyəliyiz xəstələri, şəkər xəstələri pulsuz təmin olmalı. Bəli, bilirəm, İndi kimə müraciət eləmək istəyirsən? Kimə müraciət eləmək istəyirəm? Yuxarılara müraciət eləməliyik ki, bizim iynəmizi, dərmanımızı vaxtı-vaxtında versinlər. Mən vitamini neyəmim? Mənə versin kartan, mənə versin reboxon, mənə versin esensiyal, mənə qara ciyarım daşdaşıb, nə bilim, mədə altı vəzim var, özüm şəkər xəstəsiyəm, belə şey olmaq. Nə də bu kollektivdən, bizim nə razılığımız yoxdur, bunlara nə verir, bunlar da onu bizə verir. Bizə yuxardan lazımdır. Mənim tələbim odur ki, mənim iynəm, dərmanım verilsin. Mən bilsəm, əslində, bura girməyə mənim vətəndaşım ixtiyarım yoxdur, prosto sizin 800-ü gözləyirəm. Heç vaxtı biz bura heç kim girmir, müdaxilə eləmir. Buranın həkim və bütün o tips tərkibindən bizim heç bir narazılığımız yoxdur. Bunlar bizi ailəmizə, özümüzün ailəmiz, o bacıya, anama baxdığımdan da yaxşı baxır bunlar. Yəni, bunu Allah ilə xəstələrin hər birini göstərin, hamısı bat təsdiq edə bilərlər. Bu diktiri buranı aparır. Bunun dezinfeksiyası təmin olunmur. İkinci, buranın generatoru var. Həmin generator işıq sönən kimi avtomatik işə düşməlidir. Generatoru buranın işə salmırlar, nə var, nə var, ora 5 litr sərəyə qədər dökülməlidir. Burada su ilə əlaqədər su vurulur. Həmin suyu bunlar vurulmalı təmin eləmirlər, işıqın sönməsi ilə əlaqədər və vətəndaşların hansı ki 4-cü gün dializə qoşulub, 4-cü günü, 5-ci günü, 6-cı günü, qadno günü, 1-ci günü, 2-ci gün dializə gəlməlidir 5 günə. Bu, burada partiyi bölməlidir. Baş həkim xəstələrə deyir ki, hə, nə olsun, qoşulmasından sonra qoşaq sizi. Bunu baş həkim deyir, Kürdəmirin baş həkimi. Kürdəmirin baş həkiminin işi, sənəti Kürdəmirin prokuroruna və icra başçısına pul daşımaqdır. Ancaq və ancaq, bu adamın vəzifəsi bundan ibarətdir. O xəstələr haqqında maraqlanmır. Kimisə sözü var? Yol sözün olsa yol yoxdur uşaqdır bunun. Bu deyir bir moğun desin. Niyə? Mən 74 yaşım var. Sağ ol, familiyo deyin. 3 aylı o Fatməsə. Getdim sabah sabah həkimin yanına, dedim, ay həkim, mən ölürəm, mənim sırrım sıfatım şıb patlayıram. Deyir, bir yaxdan demişib, gəlmək, 10 min vallar, mən 4 saat çöldə qaldı orada, başımın altında, yastı uzanmışam onu. Ucu gördüm, ölürəm, dedim, bala, vallah mən ölürəm, mən deyana bilmirəm, axı, mən qoydar, bax, neçə saat gözləməliyəm, axı, gəlmək. Mən ölürəm, siz deyildi. Nə olar? Aparat deyana bilirəm. Səndən biz əhbəsini, pul isə, bizim dərmanımızı verir, mən hər ayda 2 dənə esensiyal alıram, pulu 30 manat verirəm. 2 dənə kartan alıram,
3-də 4 dənə liboxdum. Bunu mən nə qədər aldım? Həzik dərman aldım. Ondan sonra mən hasım birisini alıp çatdıram bir ama niyə də 160 manat pul verir? Mən 160 manata nə alım? Qurban olum sizə. Ya buranın yiyəsi varsa, bura bir töyüsü töyüsün. Bəs birə bir əl bolasa, bu şova deyil. Mən ilə sevgiyyə qatdıram. Şuradanın rarısı bir kez açıdan əsəz o baba verir. Mən aparatlar haqqında da reisiyim. Köhnə aparatları tez-tez xarab olur aparatlar. Cəmi də Səhiyyə Nazirliyinə dəfələrlə də məlumat verdim. Qaynar xəttə zəng edirik. Bizim bir də mütəxəssis var, o da haçansa gələcək. Ona görə də burada müvəbbə pozulur burada. Saatlarla gözləməm olur burada, gecə gedirik. Aparatlar bu arasında bir tədbir görərdilər. Aparatlar köhnə, istismar müddətini keçmiş aparatlardır. Cəmi də Azərbaycan Səhiyyə Nazirliyində bir dənə usta var. Azərbaycan üzrə 65 rayon üzrə bir usta deyil. Gəlib vaxtıma çatdıra bilmir. Qalırıq belə burada problem yaranır. Siz necə dərmanları özünüz alırsınız, yoxsa burdan verirlər? Burdan verilir, verilməyənləri, olmayanı, gəlməyəni özümüz alırıq, bəli. Əslində bütün dərmanlar burdan havaya verilməlidir. Verilməlidir, həndə onun başlarından verilmir o dərmanlar. Esensialdır. Tartandır, başqa iğnələrdir. Yəni nə var onu bunlar verirlər. Essensial verirlər, hökumət verir. Çünki mən maraqlanmışam, essensial verir. Yox, essensial köməmrə gəlir. Yox, yox, maraqlanmışam. Birbaşa buranın baş tibb bacısının otağında Kürdəmir rayon səhiyyəsi və yuxarıdan verilən dərmanların tərkibinə baxmışam. Bizə burdan nə veriblərsə onlara, onlar onun hamısını bu xəstələrə vururlar. Söhbət odur ki, yuxarıdan bu rayona gəlmir o. Burdan nə verir, onu ad-bad bizim xəstələrə vururlar.